Astaranın Artupa kəndi vətən müharibəsində 3 şəhid verib. Onlardan biri Gizir Nadir Xəlilov ömrünün 18 ilini hərbiyə həsr edib. Tank komandiri olub. Rəhbərlik etdiyi heyət Füzuli istiqamətində gedən döyüşlərdə düşmənin xeyli canlı qüvvəsini və texnikasını məhv edib. Mən özüm də tankçı olmuşam əsgərlikdə 64-də. Çexoslovakiya müharibəsində iştirak eləmişəm. Dedim o ağır işdir. Dədə o gözə görsənəndir. Orada sənin işin deyil. Dedi, yox, mən onu tam öyrənmişəm. Qəşəng öyrənmişəm, sən bildiyindən də yaxşı öyrədirlər məni. Sentyabrın 30-unda səhərdən başlayan ağır döyüş zamanı onun olduğu tank vurulur. Tuşlayıcı və sürücünü xilas etsə də, özü qəhrəmancasına şəhid olur. Şəhid Gizir Nadir Xəlilov ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medallarıyla təltif edilib. Vətənə iki oğul əmanəti qalan şəhidin anası onun qəhrəmanlığından qürurla danışır. Bütün şəhidlərinə fəxr edirəm. Onu mənim balam bilir. Sağ olsun Azərbaycan xalqı. Mən onu xalqa vermişdim. Xalqın oğlu idi. Bütün şəhidlər Allah rəhmət eləsin. Mənim balam da onlar içində. Mən istəyirdim ki, bu Şuşaya can getsəydi. Bu vaxt çox fəxr edirəm.